Deməli deyirsən ki, Tahir bəy, ərəb dilini bilmiş olsaydın daha yaxşısını yazardım. Albatta. Düzdür. Hə, demək ki, ərəb dilini sizdən qabaq 14 əsr ərzində mükəmməl şəkildə bilən çox ateistlər, deistlər olmuşdur. Elə bu Quranın xitab etdiyi, bəyək oxuduğum ayətlərdəki o Məkkə müşrikləri ərəb dilini mükəmməl bilən insanlar idilər. Ancaq onlar bunu edə bilməyiblər. Siz bundan sonra ərəb dilini öyrənsəz də yenə bunu edə bilməyəcəksiniz. Yəni sizlərə düşünür müsünüz ki, o İslam'a düşmənçilik edən həmən kafirlər edə biləcəkləri halda bunu etməyiblər ki, siz hələ ərəb dilini bilsəz bunu edərdiniz. Məntiqsizdir bu. Yəni tarixdən əgər bilirsiniz belə bir şey gətirin, kimsə edib. Siz ərəb dilini bilmək heç bilmirsiniz. Bilsəydiniz edərdiniz. Və indiyə qədər bu qədər deist ərəblər olub. Məkkə müşriklərinin içərisində deistlər olub. Allaha inanıb ancaq kitaba Ve inanmayanlar siz olub. mənə Niyə original Quran etmirlər bunu? getirebilirsiniz. Mən size Niyə etmirlər yalancı Quran bunu? getireyim. Necə? Siz mənə Siz original Quran mənə getirebilirsiniz ki, mən size yalancı Quran'ı getireyim. Quran getirdim. Artıq iman məsələsidir. Sən Bağışlayın, Qurana iman bağışlayın. etmirsən. Siz İman mənə məsələsidir. Osmanlı dövründe yazılmış Quran'ı getirebilirsiniz. Niyə gətirə bilmirəm ki? Harada var ki, bey Osmanlı dövründe yazılmış Kur'an? Yerlerin desem yer baka biləcəksən. Siz mən bütün onların hepsini araştırmışım değil mi? Siz mənə deyiniz, ben size deyim. Siz Araştırmak hakkını yok, deyiniz. yok. İnternet oturup internet üzerinden araştırmak yok. Ben yerlerini deyip gidin bakın. Ve Topkapı ne diyorsunuz? Yok, sen de, tek Topkapı'nı yok. Yoksa Gidin bakabilirsiniz. bir tane tam Kur'an deyin ki tam Kur'an. Bir Tam Kur'an dahil. Tahir Bey, deyim. Birinci, ben onların yerini, Mustafa'ların yerini sana desem de, sen yani gidip buraya bakabilmeyeceksin. Abi Bir. bu virtual dünyadır be. Siz onunla bağlı alimler var. Onunla bağlı ilmi işler yapıyorlar. Siz ne diyorsunuz? Siz bana deyin Bu mi? Siz bana deyin mi? Birinci benden öyle. liberalizm değil bu. Bu İslam'dı. Burada her bir şeyin senedi var. Sübutu var her bir şeyin. Deyin de bana deyin ki bak falan Değil, yok. ol deyim. Ben sana onların yerini desem de böyle. Gidip bakabileceksen sual Evet, veririm. siz Yerini benim diyemem yerim sana. çizdim diye. Siz bana deyin ki hayır. Deyim. Laf tutak ki yerini dedim. Gidip baksan da böyle sana onu tahkik edebilmeyeceksin. Çünkü Arap dilini bilirsin. Size be din yerini hardadı da? Demek Medine Mescidinde, Mescid-ül Haram'da, Mekke'de, Aha. sonra Şam'daki meşhur Zahiriye Mektebesinde, İstanbul'daki Topkapı'da, Be neşe orijinal onlar? nüsheler var. Bakabilirsen git bak. Be nüsheler Sonra da gel, neşe bizim eskiler? okuduğumuz, bugün sana okuduğum Kur'an'la tutuştur, gör aralarında bir harf farkı Be var. neşe Sonra da eskiler? sırf beyan ver. Neçənci əsrə gedir? Həmin bu dediyiniz mənbələr neçənci əsrə gedir çıxır? 6-7. əsr. Hə, quzu kəsim. Hə. 6-cı əsrə gedib çıxan bir dənə sana var. Sanada da ki çox azdır və orada da o da iki hissədən ibarətdir. Aşağı, bir də yuxarı. Aşağını pozublar, üstündən yenidən yazıblar. Ən qədim 6-7-ci əsrə gedib çıxan Quran sanadır. O da tam deyil. Siz nədən? Topkapı özü belə tam deyil. 8-9. Əsrə gedib çıxır Topkapı. O özü belə tam deyil. Orada iki surə belə yoxdur. Və orada kifayət qədər fərqlər var. Yəni söz fərqi olmasa da kifayət qədər hərf fərqi, nə bilim, qiraət fərqləri var. Siz deyirsiniz ki, elə danışırsınız, elə bir ki, heç kimin xəbəri yoxdur bunlardan. Bunları izah edeyim size. Birinci, en birinci. Allah Resulü Aleyhisselatü Vesselam vefat ettikçe tahminen peygamberi görüp onun İslam davetine icabet edip Müslüman olup ve o şekilde de ölmüş tahminen 100 bine yakın insan olup. Eshab adlanan da Kur'an-ı Kerim'de bunlara eshab deyilir. Ve onun da tarifi, düsturu ondan ibaret ki peygamberi gören, peygamberin İslam davetine icabet eden, Müslüman olan ve o şekilde ölen her bir şey sahabedir. Kur'an'da bütün kesen o sahabelerle bağlı faziletler o kese şamildir. Ve bu 100 bin insanın içerisinde, 100 bin insanın içerisinde Kur'an-ı Kerim'i ezberden bilen yüzlerle insan var idi. Ezberden bilen, ezberinden bilen. Demek ki Osmanlı Bey orijinal Osmanlı'nın Sabır dönemi ol, sabır Osmanlı. ol, sabır ol, sabır ol. Ve hemen o ezberden bilen insanlar özlerinden sonra gelen tabi'in tebegesine öz hıfzlarından nakl ederek örgütledikleri on binlerle hafızlar olur. Ve sonra üçüncü nesilde etba tabi'ine geçti işte. Yüz binlerle olup. Ve bu kesintisiz kesintisiz şifahi olarak ağızdan ağza, hafızadan hafızaya, kalpten kalbe bugünkü güne kadar gelen mütevatir bir haberdi. Bu neyse araştırmaya değmez. Siz öyle bir ki, misal olsun, böyle bir şeyin dalı da düşmüşsünüz ki tarihte Roma İmperiyası olup yoksa yok. Bunu bir tarihçiye deseniz gülerler size. Eyni bu da onun kimidir. Kur'an olup olmayıp. Onun için bir şeydi. Burası ispat etmeye ihtiyacı yoktu. Yazılı şekline geldik de, kitap şekline geldik de.
adını çəkdiyim yerlərdə bu mövcuddur. Təbii ki, gedib bura baxa bilməyəcəksiniz. Laf fərz etsə gedib baxsanız da, baxsanız da anlaya bilməyəcəksiniz çünki ərəb dilini bilmirsiniz. Üçüncü sual verirəm sizə. Geçsəniz, baxsanız, görsəniz ki, həmən orada kitabda yazılan nə varsa, bu mənim əlimdə olan, sənlə oxuduğum bir yerdə və Qurandakının arasında zərrə qədər fərq yoxdur. Nə edəcəksən? Bu günə qədər hardasa 5 dənə əl yazma var. Gəlib bizə çıxıb 5 dənə əl yazma var. Onların Topkapıdır, Səmərqənddir, sonra Sanadır və bu yaxınlarda Birmingham tapıldı, çıxdı. Onların içində, yəni bunu mən demirəm, bununla bağlı professorlar var. Onların elmi işləri var, həm müsəlmanlardır. Məsələn, Topkapını araşdıranlar ikisi Osmanlı, bircə dəqiqə bəy, mən asacağım, Topkapını araşdıran özü məhz iki türk professorudur, alimidir, dinşünaslıdır. Onlar məsələn Topkapını araşdırıb 2000-ə yaxın orada fərqlərin olduğunu qeyd edir. Yəni burada mən demirəm 2000 söz fərqidir falan belə. Yox, onu mən iddia eləmirəm. Amma 2 dənə ayə yoxdur. 2 dənə surə, üzr istəyirəm. Topkapıda 2 dənə onların gəldiyi nəticəyə görə 2 dənə professordur. Onların gəldiyi nəticəyə görə 2 dənə surə yoxdur. Sonra var Sana. Ən qədim Sanadır. Və bunu da necə hesablayırlar? Buna əsasən karbon analizi ilə bunu hesablayırlar ki, onlar heyvanın kəsildiyi dövrü müəyyən etməyə çalışırlar. Bu da böyük bir belə deyim də, dövr olur. Məsəl üçün 570-ci ildən deyək ki, 670-ci ilə qədər olan bir dövrü bunlar deyirlər ki, həmin bu dəri hansı ki bu heyvan kəsilib, həmin bu heyvan bizim analizimizə görə 95% ehtimalla həmin dövrdə kəsilib. Və onlar baxırlar ona, hətta bu demək deyil ki, heyvan həmin dövrdə kəsilibsə, yazı da mütləq həmin dövrdə yazılmalıdır. Amma bunu da necə analiz edirlər? Həmin dövrdə olan yazı növləri ilə. Və görürlər ki, məsəl üçün Sana'da birinci yazılıb Quran aşağıda, sonra o pozulub və onun üzərindən yeni yuyulub, onun üzərindən yenidən yazılıb. Bu günə qədər, dostlar, dünyanın heç yerində 100%-lik Quran mövcud deyil, tarixi Quran mövcud deyil. Yəni mənim niyə mən bunu eləşdim bu məsələyə? Mən bunu eləşmək istəmirdim. Əgər bu gün siz mənə orijinal Qur'anı gətirə bilmirsiniz də 100% olan Qur'anı, ki bu hələ mən peyğəmbərin dövründə olan demirəm, amma mən Osmanın dövründə olan yazılmış Qur'anı deyirəm. Əgər siz bu gün mənə Osmanın dövründə yazılmış Qur'anı gətirib çıxarda bilmirsinizsə, mənə yerini deyə bilmirsinizsə, siz heç zaman məndən tarixən yazılmış buna alternativ bir tutalım ki kitabı tələb edə bilməzsiniz. Siz gətirin, mənə deyin ki, baxın bu Osmanın dövründə yazılmış kitabıdır və bunu filankəslər sübut eləyib, filankəslər bunu araşdırıb. Yəni siz gedib özünüz araşdıra bilməzsiniz ki. Siz gedib özünüz onu mütaliə eləyib oradakı olan faktları tapa bilməzsiniz. Çünki siz hər şeyin biləni deyilsiniz. Siz fərqli yazıların, tutalım ki, ərəb dilində olan fərqli yazıların tarixini bilməyə bilərsiniz. Bununla bağlı professorlar var, bununla bağlı ekspertlər var. Onlar gedirlər, araşdırırlar və onların dərc elədiyi hesabatlar olur. Sən gedib onu araşdırmağa ehtiyac yoxdur ki. Sən gedib bu araşdırmanı baxırsan, baxırsan görürsən ki, bəli, bu samballı şəxsdir. Bu araşdırmanı filan mətbəə dərc eləyib. Bu adamın tam, deyək ki, səlahiyyəti çatır, adam gedib araşdırıb. Onu da sorğu ilə yanaşa bilərsən, onu da sualla yanaşa bilərsən. Hökmən deyil, o deyibsə bir ki, düz deyib, amma alternativi də yoxdur. Buyurun bəy. Olsun deyək, Nahid bəy. Demək, siz mənim sualıma cavab verməyin. Hansı sual? Sual verdim, mən verdim, təşəkkür edəm, yayındınız. Dinləyən insanlar da hamısı eşitdi sualım mənim. Demək, birinci, mən sizə yerini dedim. Sadəcə olaraq ardınca da sizə dedim ki, gedib ora çıxa bilməyəcəksiniz. Çıxsanız da belə, yerlərin adını çəkdiniz. Yəni, o ilk əl yazmalar. Orada olan Quran, siz mənə cavab verin. Siz hardan bilirsiniz ki, orada olan Quran, gedib Osmanın dövründə çıxıb. Bunu hardan bilirik biz? İslamda mufsala hədis elmi deyilən bir fən var. O fənnin, o elmin məqsədi, o işi, o həmən fənnin, yəni rəvayət edilən hər bir şeyin sənədlərini ispat etmək, təhqiq etmək, hansının doğru, hansının səhv olduğunu ispat etməkdir. Və Quran-ı Kərimdə bir mətindir. Necə ki, hədislər bizə rəvayət edilib. Quran-ı Kərimdə eynən, həmən şəkildə bizə sənədlərlə nə edilib? Rəvayət edilib. Allah Rəsulunun vaxtından ta bu günə qədər. Və mufsala hədis elmində, mütəvatir şəkildə, bu bizim əlimizdə olan
Hafsın Asim'dən olan rəvayəti, məşhur rəvayəti Mədinə çapıdır bu, yayğındır dünyada. Bunun Osman radiyallahu anhının zamanında yazılan kitabların hansı yerlərdə saxlanıldığı, bu yəni apaçıq bir şeydir. Mənim sizə dediyim ondan ibarət ki, bu hədisdir, bu da düzdür. Gidib həmən yerlərdə baxa bilməyəcəksiniz. Əgər baxsanız, sizə düzdür. Səbirli olun. Yəni qaçırtdım buranı, ona görə deyirəm. Qaydaram yenə həmən yerə, problem deyil. Yəni gedib həmən yerlərə baxa bilməyəcəksiniz. Baxsanız da, müqayisə edə bilməyəcəksiniz, çünki ərəb dilini bilmirsiniz. O dediyiniz professorlar, zatların əksəriyyəti dinsiz insanlardılar, yəni qərəzli insanlardılar. Onların yanaşma edibləri bəy, onlar qərəzli deyil, müdafiə ediblər Quranı. Buyurun. Azərbaycanın statistikası ilə bağlı deyirdin ki, intiharların Azərbaycan statistikasından öyrənirsənsə, sən yanlış deyirsən, düzdür? Yəni insan da əgər İslamçı deyilsə, İslam'a inanmırsa, inanır adam. Yox. Yəni bu şeyi araşdıran insanların əksəriyyəti qərəzlidir. Əgər əksəriyyət deyirlərsə, əksəriyyəti qərəzlidir. Yəni gedib onun kökünə çıxsanız, müqayisə edə bilməyəcəksiniz. Və sonda sual verdim sizə, sual. Bir dəqiqə sual. Xristianlar iddia edirdilər ki, üzr istəyirəm mən bu izahata görə. Xristianlar iddia edirdilər ki, Topkapı deyək ki, Qur'anı, nüsxəsi indiki Qur'andan ziddiyyət təşkil eləyir. Bunu xristiyanlar iddia edirdilər. İndiki Qur'andan ziddiyyət təşkil eləyir və orada olan 2000-ə yaxın səhv var, indiki Qur'andan hansı ki onlar yoxdur və buna görə iki türk alimi, müsəlman olan alim getdilər, bunu sübut elədilər ki, bu iddia yanlışdır. Yəni onlar müdafiə üçün getdilər, onu araşdırdılar. Müsəlman edilər, din əhli idilər, onlar getdilər, araşdırdılar və dedilər ki, bəli, orada 2000-ə yaxın səhvlər var, amma bu səhvlərin heç biri Quranın bu cümlənin mənasını dəyişmir, cümlənin mahiyyətini dəyişmir. Bunlar sadəcə, deyək ki, ləhcə ilə bağlı olan, nə bilim, sait ilə bağlı olan fərqlərdilər ki, onlar da o qədər vacib olan bir fərq deyil. Amma buna baxmayaraq, onların iddiası buydu ki, Quranda indiki 114 ayə yox, 112 ayə var. 2 dənə ayə, surə, üzr istəyirəm. 2 dənə surə Topkapı şeyində, nüsxəsində yoxdur. Ən, belə deyək, möhtəbəri də Topkapı nüsxəsidir. Yəni, ən möhtəbəri odur. Siz bunu mənə deyirsiniz, amma siz özünüz gedib ona baxmamışsınız. Siz kimə istinad edirsiniz, kimlərəsə istinad edirsiniz. Hədisə istinad edirsiniz və heç bir hədisi yazan peyğəmbərin dövründə yaşamayıb. Siz rəvayətlərə istinad edirsiniz. Bunu da mən qəbul edirəm ki, siz buna inanırsınız, buna istinad edirsiniz, amma məndən buna inanmağa gözləməyin. Buyurun bey. Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında hədis yazılmayıb. Bu söz yanlış sözdür. Allah Rəsulü sallallahu əleyhi və səlləm vida hədzində minlərlə insanla qarşısında vida xütbəsi etdikdə yəmənli bir kişi var idi. Dedi ki, mənim yadımda qalmayacaq bu şey, bunu mənə yazın. Allah Rəsuluna belə bir tələbdə bulundu. Allah Rəsulu sahabəyə əmr etdi ki, danışdığımın hamısını yazın, verin. Bu onu göstərir ki, Allah Rəsulunun vaxtında bəzi istisna hallarda Peyğəmbərin sözünü yazıb kimətə veriblərdir. İkinci, hədis imamları, Buxari kimi, Müslim kimi, onlar Allah Rəsulundan bir əsir, 90 il, 110 il sonra yaşayıblar. Onlar bu hədisləri Allah Rəsulunun səhabələrindən və yaxud da səhabələri görmüş tabinlərdən öyrəniblər və həmən o hədisləri rəvayət edən insanların üzərində İslam dininə görə sözü rəvayət etməkdə olan şərtlər ki, yəni bu insandan söz qəbul edilir, o halda olan insanlardan bu hədisləri alıb bir yerə cəm ediblər. Və sonra Qurana gəldikdə, bir yaxud dedim, yenə təkrar deyirəm, yəni Quran, Mustafa bir kənara qoy, yazını, kağızı bir kənara qoy günən. Quran Allah Rəsulunun vəfatından sonra 10 minlərlə insanlardan 10 minlərlə insanlara şifahi şəkildə ötürülə bugünə qədər gəlib çıxıb. Aydındır. Deyirsən, mən şeir yazıram. Ədəbiyyatda da belə bir şey var. Yazılı ədəbiyyat olur, şifahi xalq ədəbiyyat olur. Düzü, Nizami Füzuli yazılı ədəbiyyatdır. Lakin şifahi xalq ədəbiyyatı da var, bayatı kimi. Sən bayatının məndən kağızını istəyə bilməzsən ki, bayatı bayatıdır, şifahi gəlib indiyə qədər dəyişmədən. 10 əsr bundan qabaqçı kitaba da qayıtıqda həmən bayatını büyümən səsləndirdiyim kimi həmən yerdə görürəm. Aydındır. Yəni sən bunu bu şəkildə qəbul etməlisən.
Deyirəm ki, 10 minlərlə insan, 100 minlərlə insan buna şahiddir ki, şifahi şəkildə bir-birlərini ötürə-ötürə gətirib çıxardıblar. Kitablara, yazılara gəldikdə, yerlərini hiss edirdin. Getsəniz, yəni müqayisə etmək sizə bundan acizsiniz. Çünki ərəb dilini bilmirsiniz. Və sonda sual verdim, yenə təkrar sualı verirəm ki, misal üçün, əgər mümkündürsə, əgər belə bir şeylə qarşılaşdırsın ki, həmən o adı çəkilən yerlərdə olan Osmanın əl yazması ilə bugün sizinlə bizim oxuduğumuz bu Quran hansı ki üzərindən sizinlə söhbət edirik. Mən də sizə ayət oradan deyirəm, siz də deyirsiniz. Görsəniz ki, bununla eyni şəkildədir. Nə ilə dəşir? Birinci bu bayatı ilə bağlı məsələyə dediniz. Bayatda iddia olunan şeylərin doğru olduğunu heç kim ispat etməyə çalışmır. Bunu bayatı olduğunu hər kəs qəbul edir. Bu bayatıdır. Hər kəs qəbul edir ki, bu şifahi xalq ədəbiyyatıdır. Hər kəs qəbul edir ki, bunu nə zamansa kimsə yazıb. Amma əgər bayatıda bir iddia qeyd olunursa, bayatıda bir hökm qeyd olunursa, heç kim o bayatıda qeyd olunub deyə onu əlinə rəhbər götürüb, ondan yola çıxmır. Bunu heç kim eləmir. İkinci bir məsələ, dediniz ki, Peyğəmbərin dövründə kimsə hədis yazıb, Peyğəmbər deyib, kimsə yazıb. Bunu hardan bilirsiniz? Sizin bunu belə mənə ispat etmək üçün müraciət etdiyiniz mənbə olacaq hədis, hansı ki yenə də 100 ildən sonra, 90 ildən sonra, 200 ildən sonra yazılıb. Gələk indi sizə, deyirsiniz ki, burada var, Quran tam olaraq Osmanın dövründə bütün dünya deyir, yoxdur, bütün dünya müsəlmanları, debatlarda bununla bağlı qırğınlar gedir, bütün professorlar, İslamla bağlı, dindar professorlar, bununla bağlı doktoranturası olan professorlar deyirlər ki, yoxdur, amma siz iddia edirsiniz ki, var. Ona görə də zəhmət olmasa, necə bu iddiaya gəlmişsiniz ki, getmişsiniz, tutalım ki, ərəb dilini bilmək, hər şeyi bilmək demək deyil, tamam, siz ərəb dilini bilirsiniz. Tamam, siz necə qərara gəlmişsiniz ki, bu Osmanın dövründə yazılmış Qurandır və hardan bilirsiniz ki, o tam Qurandır. Yəni, bütün 100% indiki Quranın 100%-ü orada var. Bu iddianı edəmək üçün nəyə istinad edirsiniz? Yenə də mi hədisə istinad edirsiniz? Yoxsa konkret nəyə istinad edirsiniz? Buyurun, bey. Hədisi, yəni, mənim buna şəkkim yoxdur ki, gedin bunu araşdırın. Okay. Yəni, bu işdə mən yəqinəm ki, bu Allah Azza və Cəllənin kitabıdır. Bunu oxuyaraq, anlayaraq, yaşayaraq, insanları buna dəvət edərək, insanlar buna iman edib, bununla yaşamağa daxil olduqda insanların həyatının necə dəyişdiyini, Azərbaycandan danışıram, qəbirlərə ibadəti, şirki tərk etdiyini, qumarı, içkini, zinanı, pis şeyləri tərk edib, doğru yolda necə həyat yaşayıb, gözəl bir yaşayışlarını görməklə mənə kifayət edir. Yəni, mən sizə sual, üçüncü dəfə təkrar edirəm sualı ki, yəni siz əgər ki, bu sizə ispat olunsa, getsəniz, görsəniz ki, Osmanın radiyallahu anh zamanında yazılan Quran və bugün oxuduğumuz Quran eynidir, nə edəcəksiniz? Mənim iddiam Quranın 7-8. Əsrdə yazılmaması deyil ki, siz mənə bunu sübut edəsiniz. Mən də buradan, sübutdan cavab alandan sonra mənim düşüncəm dəyişsin. Mənim iddiam budur ki, bu Quranın neçənci əsrdə yazılması məsələsi deyil. Vacib olan odur ki, Quranın mənim üçün, mənim iddiam budur. Quranın içində yazılanlar Allahın kəlamları deyil. Çünki Allahın kəlamlarında ziddiyyət ola bilməz. Mən sizə ziddiyyət göstərirəm. Yəni, açıq aydın sizə ziddiyyət göstərirəm. Siz ziddiyyətə cavab vermirsiniz. Siz deyirsiniz ki, əgər mən göstərsəm ki, Quran 7-ci əsrdə yazılıb, bugünə qədər dəyişilməyib, nə edəcəksiniz? Heç bir şey. Mən qəbul edəcəm ki, Quran 7-ci əsrdə yazılıb və bugünə qədər də dəyişilməyib. Amma siz mənə Quranın Allah kəlamı olduğunu ispat etmək üçün, siz mənə oradan Allahın kəlamı olduğunu dəlil gətirəcək argumentlər ortaya qoymalısınız ki, siz onu qoya bilmirsiniz. Mən sizə deyirəm ki, əgər mümkünsə, Quranın deyirsiniz ki, bir il, özünüz dediniz, bir il, bir gün 50 min ilə bərabərdir. Mən də sizə deyirəm ki, Quranda iki yerdə gedib bu məsələ. Birinci, Məarid surəsinin 4-cü ayəsində deyir ki, bir gün 50 min ildir. İkinci, Həd surəsinin 47-ci ayəsində deyir ki, bir gün 1000 ildir. Mənim sualım budur, əgər bu Allahın kitabıdırsa, burada ziddiyyət necə ola bilər? Əgər bu Allahın kitabıdırsa, burada mülkiyyətin bölünməsi ilə bağlı ziddiyyət necə ola bilər? Burada da başqa ziddiyyətlər də var. Yəni, mənim
argumentim budur. Mənim argumentim tarixlə deyil. Tarixi siz dediniz, gətir tarixdən. Mən də sizə dedim ki, siz gətirin. Məndən tələb edin. Siz gətirsəz, mən etiraf edirəm ki, mən qarşıma çıxmadı belə bir şey. Amma bu o demək deyil ki, bu Allahın kəlamıdır deyə mənim qarşıma çıxmadı. Ahid bəy, Quran-ı Kərimdə, Quran-ı Kərimdə ziddiyyət yoxdur. Necə ki, Quran-ı Kərimin özündə deyilir ki, əgər Allahdan qeyrisinin kəlamı olsaydı, ləvəcədu fihi ixtilafən kəsirə. Çoxlu ixtilaf tapardılar onun içərisində. İxtilaf sizin məntiqinizdə, baxışınızda, düşüncənizdə və məqsədinizdədir. Deist olduğunuzdan dolayı siz o kitabı o şəkildə yanaşırsınız. İstəyirsiniz ki, orada ziddiyyət axtarasınız. Əslində yoxdur. Bu Quran bəzi insanlara hidayət yolunu göstərdiyi kimi bəzi insanlarda azdıran bir kitabdır. Qəlbində əyriliyi olan insanlar isə yəni getdiyi yola yönəldir. Allah Azza və Cəllə deyir ki, fələmmə zəğu əzəq Allahı qulubəhu. O zaman ki, insanlar azır, Allah onların qəlblərini azdırır. Ancaq birinci addım insandan gəlir. Sən bir addım azmısan, Allah da sənə azğınlığa yönəldir və düşmüsən Quranın içərisində ziddiyyət axtarırsan. Nə qədər sənə ziddiyyət kimi görsənən şeylər varsa Quran-ı Kərimin içərisində, mən bəyək sənə üslubunu 5 barmağımla saydım, göstərdim ki, Qurana necə yaxınlaşacaqsın. Əgər sənə orada bir yerdə 1000 il, bir yerdə 50 min il kimi nəsə ziddiyyətli şey görsənirsə, təfsirinə qayıdıb baxacaqsan ki, bunların arası necə cəm olub, cəm edilir. Bir yerdə də baxa bilərik. Burada heç bir çətin bir şey yoxdur. Siz baxmışsınız deyə mən sizdən soruşuram. Deyir ki, ayətdə açdım. Deməli, Məarif surəsi 4-cü ayət dediniz də. Tərucül mələikətu və ruhu iləyhi fi yevmin kənə miqdaruhu 50,000 sənə. Deyir ki, mələklər və ruh, ruh dedikdə Quran-ı Kərimdə Cibril qəsd edilir. Ona tərəf qalxır gün ki, 50 minə bərabərdir. Okey. Həd surəsinin 47-ci ayəsi. Oxuyum. Burada da deyir ki, və yəstəcirunəkə bil əzəb. Onlar elə bil ki, əzəb barəsində səni tələsdirirlər. Və lən yuxlif Allahu vədəhu. Lakin Allah da vədinə xilaf çıxan deyil. Yəni, əzəbin vaxtı gəldikdə baş verəcək. Onlar tələsdirir deyə baş verməyəcək. Və innə yəvmən indəhu ində rabbikə kə əlfi sənətin bimmə təudun. Allah qatında bir gün sizin saydığınız 1000 il kimidir. Burada heç bir ziddiyyət yoxdur ki. Deməli, insanlar qatında olan günlə, bizim saydığımız günlə, Allah öz qatındakını müqayisə edir. Ancaq mələklərin isə hərəkətini, qalxmağını başqa hesabla bildirir. Burada nə var ki? Yəni, hər bir şeyin surəti eyni deyil ki. Surəti zamanla müqayisə edir. Və deyir ki, bir gün... Orada onu sürətlə deyir ki, onu deyir ki, bir gün 50 min ildir. İkincisində deyir ki, bir gün 1000 ildir. Mənim sualım budur. Bir gün nə qədər? Əgər cavab vermək istəyirsə, başqa sual alır. Təfsirində deyilir ki, yəni bunun mənası odur ki, 47-ci ayəti deyirəm. Qiyamət günü bizim hesab etdiyimiz müddətlə, vaxtla, ki, əlfi sənəti min mətəəddunə min sinidir, dünya vaxtı ilə... Əlfi sənə, 1000 il vaxt çəkəcək, yəni 10 əsr. Bu ayətdəki vaxt və o bilsi, Məarif surəsi 4-cü ayətdəki vaxt tamam başqa şeylərdir. Bu qiyamətin müddətindən bəhs edir. Məarif 4-cü ayətdə isə mələklərin və ruhun getdiyi vaxtın miqdarından bəhs edir. Burada heç bir ziddiyyət yoxdur. Onların hamısında yerdəki zamanla müəyyənləşdirir. Düzmü tapdım? Yerdəki zamanla müqayisə edir. Yox, müqayisə etmir. Niyə? Çünki Həc surəsi, səbirli ol, Həc surəsi 47-ci ayətdə sizin saydığınız deyir. Mimmə təaddun, sizin saydığınız, düzdür. Ancaq Məarif surəsində deyir ki, Tərucül mələikətü və ruhu iləyhi, mələklər və ruh ona tərəf qalxır. Fi yovmin, o gündə ki, dünya günündən söhbət getmir, ümumi şəkildə yovm deyilir, dünya vaxtından getmir söhbət. Kənə miqdaruhu, onun da miqdarı 50 mini ildir. Dünyadakı vaxtdan getmir söhbət. Ümumi bir söz deyil, qeyri-müəyyən. Tamam bəy. Orada gün istifadə edilir, bir gün 50 min ildir. Quran-ı Kərimdə Allah Azza və Cəllə cənnətdə deyir ki, innab var, cənnətdə çaylar var, bal var. Onu dünyadakı nəsə müqayisə edəməzsən ki, Allah Azza və Cəllə Quran-ı Kərimdə gün deyirsə, dərhal sən bu dünyadakı gün ağlıma gəlmək. Okey. Və bu iki ayətin arasında bir ziddiyyət yoxdur. Günlər də ikisi fərqli gündür. Birində sizin gününüz deyir, birində gün deyir. Okey, başa düşdüm. O nədir bizə bəlli deyil. Yəni, biz onda belə soruşu ziddiyyət. Əgər
Bizi gün bizi için değilse olanı bizi için demiyorum. Nasıl anlamsan? Eğer o gün bize ait değilse onda o Kur'an'da niye var ki o? Eğer yani ben onu başa düşebilmedim. Niye o Kur'an'da var onda? Buyurun. Sen Nahid Bey başa düşebilmişsense başa düşebilmişsense demeli bu senin problemindi. Elbette be ben sizden soruşuram da bunu. Siz de cevap verebilmişsiniz ya, ya fəhm edə bilmirsən. Fəhm dərk etmək, anlamaq qabiliyyətləri fərqlidir. İki, məqsədin fərqlidir. Okay. Sənin məqsədin okay. O ki, mənə ispat edək ki, burada ziddiyyət var. Adı yoxdur ziddiyyət. Okay, bunun qəbirindən yüzlərlə də buradan misal versin, orada heç bir ziddiyyət yoxdur. Tamam, mən buna qəti şəkildə əminəm. Okay. Yox, indi bax, mən tutaq ki, bir söz deyim də, səsim bir dənə açın mənim. Açıldı. İndi bu Enfal surəsi, Enfal surəsi deyirsən 9-cu ayət. Bəli. Düzdür. Enfal surəsi 9-cu ayət. Və Ali İmran surəsi neçənci ayətdə dedin? Düzdür. İndi bunu da deyəcəksən, mən sizə deyim də qabaqcadan. Yəni vaxta görə deyirəm. Sən deyəcəksən orada sənə olan görsənən ziddiyyəti. Mən də buradan ikisini oxuyum, sən eyni bundan qabaqcadan ki, deyəcəm ki, səhv anlamısan, ziddiyyət belədir, belədir. Nəticə. Bəli, insanlar baxır da, biz insanlar üçün çıxmışıq da bura. Nəticə onlar baxırlar, argumentasiyonu onlar görürlər. Yəni mən bura sizin dininizi dəyişməyə, çıxmamışam. Əgər sizin dininiz bu argumentlə səbirli olun bəy. Mən ancaq bura. Ahid bəy, cavab verim. Bir dənə mən bir şərmə deyim. Mən ancaq bura sizin dininizi dəyişmək üçün çıxmışam. Çox iddialısınız. Mənim məqsədim sizin inancınızı dəyişmək deyil. Mən belə bir iddiam yoxdur. Əgər sizin inancınız dəyişən olsaydı, həmin o ortaya qoyduğum riyazi ziddiyyətlə sizin inancınız dəyişməli idi, əgər dəyişən olsaydı. Çünki siz o cür yanaşmırsınız. Sizin əminliyiniz budur ki, ona görə inanclı olan insanlar həqiqəti doğru dərk edə bilmirlər. Çünki onlar tənqidi yanaşa bilmirlər. Siz inanırsınız ki, bu Allahdan gəlib, burada səhv ola bilməz. Mən nə desəm, nələr orada qeyd eləsəm, xeyri yoxdur. Siz onu heç vaxt qəbul edəməyəcəksiniz. Siz mütləq ya onu tərcümə ilə əsaslandırarsınız, mütləq ya onu başqa bir ayələrlə əsaslandırarsınız, ya onu hədislərlə əsaslandırarsınız. Eyni şeyi xristiyanlar edirlər. Eyni şeyi buddistlər edirlər. Hamısında da yanaşma eynidir ki, yəni siz heç vaxt gedib bir xristiyana oturub, o xristiyana, Bibliyana deyək ki, mənasız bir kitab olduğunu, insanların beyninin uydurması olduğunu siz dəlillər də gətirsəz, nə bilim, dəhşətli ziddiyyətlər də ortaya qoysanız, heç bir xristiyan dini rahib onu qəbul eləməyəcək. Ona görə yox ki, o görmür onu, onu görsə də belə, onu qəbul etməyəcək. O mütləq bir şey tapacaq, mütləq ona bir şey tapacaq. Və söhbətdən yayınacaq, mən sizə o şansı tanıyıram. Mən sizə deyirəm ki, mən sualı verirəm. Siz necə cavab vermək istəyirsinizsə, o cürdə cavab verin. Və mən heç vaxt sizə iddia edə bilmərəm ki, siz səhv cavab verirsiniz, siz yanlış cavab verirsiniz. Xeyr, debatın özünün də mahiyyəti ondan ibarətdir ki, izləyicilər burada seçici olurlar. Biz onlara şans tanıyırıq ki, onlar fərqli fikirləri də görə bilsinlər. Burada bir daha mən vurğulayıram. Mənim iddiam sizin dini inancınızı dəyişmək deyil və ya bunu aşağılamaq deyil. Mən öz iddialarımla gəlmişəm. Siz qəbul edə bilərsiniz, qəbul etməyə bilərsiniz. Məsələn, birinci iddianı qeyd etdiniz, bu qat məsələsi. Mən məsələn ona qarşı heç bir şey demədim. Və keçdik başqa bir iddiaya. Ona görə də bu cür iddialar olduqda, yəni siz gözləməyin, mənim dini inancım dəyişəcək. Çünki mən bilirəm siz nələr cavab verəcəksiniz. Mütləq mən bunu bilirəm. Buyurun bəy. Nahid bəy, demək mənim məqsədim sizlə bu debat etməkdə. Sizin məqsədiniz odur ki, qoy dinləyicilər də eşitsinlər hamısı. Siz liberalistsiniz. Azərbaycan cəmiyyətində, Azərbaycan sistemində gördüyünüz yəni səhv olan şeylərə qarşı təbliğat aparırsınız, cəmiyyətə qarşı maarifləndirmə işləri aparırsınız və bu dini mövzularda seçməkdə məqsədiniz odur ki, yəni insanlara demək istəyirsiniz ki, sizin müqəddəs bildiyiniz məsələlər də qapalı olan, qırmızı xətt olan məsələlər də sorğulana bilər, dialoq oluna bilər. Yəni məqsədiniz budur sizin. Bəli. Mənim məqsədim nədir? Mənim məqsədim odur ki, sizin platformadan istifadə edib Azərbaycan xalqına, Azərbaycan dilində
anlayan insanları, Sir Azərbaycanın daxilində, Sir Azərbaycanın xaricində, Avropada olan insanlara, yəni həqiqi İslamı çatdırmaq demək. Nə siz axırıncı deist deyilsiniz dünyada, sizdən qabaq da olub, Məkkə müşriklərinin içərisində də deistlər olub, bir ayətlərdə oxuduğum kimi, sizdən sonra da deistlər olacaq. Mən də nə əvvəlki ilk müsəlmanam, nə də məndən sonra müsəlman olmayacaq belə bir şey yoxdur. Bu, haqla batilin qarşı durmasıdır, hər sahədə davam edir. Ancaq yəni mütləqdir ki, Allah Azza və Cəllə öz kitabında bizə vəd edib, biz buna inanırıq ki, Allah Azza və Cəllə bu ümməti İslamı sonda hər bir şeyin üzərində qalib edəcək. Həm demokratiyanın, həm liberalizmin, həm xristiyanlığın, həm bütpərəsliyin, həm də yalancı İslamın. Bu, indi siz elə bilirsiniz ki, bu İslam coğrafiyasında olan, İslama mənsub olan dövlətlər, bunların elm təhsil mərkəzləri, İslam olduğu kimi deyil sizin gördüyünüz bu yerlərdə. Yəni biz insanlara təbliğ etmək istəyirik ki, həqiqi İslam budur, qurtuluş yolu budur, buna iman edin, doğru yol budur, bu bütün peyğəmbərlərin yoludur. Və tarixdən də bu insanlara isbat edir ki, yəni bunu yaşayanlar kişi kimi yaşayıblar. Belə, yəni mənim də məqsədim ondan ibarətdir ki, insanlara dinimlə bağlı olan haqq şeyləri çatdırmaq. Yəni Allah Azza və Cəllə buyurur ki, Huvə ləzi ərsələ rəsuləhu bil hudə və dinil haqqi. لِيُذْهِرَهُ عَلَى الدِّينِ كُلِّهِ وَلَوْ كَرِهَ الْمُشْرِكُونَ Deyir ki, Allah öz peyğəmbərini haqq dinlə göndərdi və hüccətlərlə göndərdi ki, bütün dinlərin fövqündə etsin, müşriklərin xoşuna gəlməsə də belə. İslam tarixinə baxsan, görəcəksən ki, necə izzətli dövlətlər, necə izzətli hərblər, necə izzətli kişilər olub, dini yaşayıblar insanlara. Tövhid insanlara ancaq fayda verir. Tək Allaha ibadət eləmək insanı gözəl şəkildə formalaşdırır, bir əxlaqlı, səxavətli, ədalətli insan olması üçün İslamdan daha ikinci bir alternativ bir şey yoxdur. Ancaq bu deizmdir, sonra bu Avropadan gələn demokratiyadır, liberalizmdir. Bunlar hamısı insan ağlının məhsulu olan, insanlara zərərli olan şeylərdir. Yəni bununla siz... Bəy, icazə olar, suallar verəsiniz. Xoşbəxt edə bilməyəcəksiniz. Verin suallıdır. Sualı dedim, Ənfəl surəsi 9-cu ayə, Ali İmran surəsi 124. Ali İmran neçə? 124. 124. Deməli, Ənfal 9-da deyilir ki, Ənfal 9-cu ayətdə. Yəni, siz Allahdan yardım istədiniz, o da sizə 1000 mələklə yardım etdi. Bədir döyüşü. Oxuyun orada, Azərbaycancasını oxuyun, görün düz dedim. Bəli, bəli, bəli. İndi 124-cünü oxuyaq. 124-də nə deyir? Deyir ki, İstəqulu lilmü'minin əllən yəkfiyəkum. Ən yumiddəkum rabbukum bi səlasəti əlafin minəl mələikə munzilinə. Deyir ki, o zaman sən möminlərə dedin ki, Allah sizə kifayət deyilmiş ki, sizə 3000 mələklə yardım etdi. Yəni burada 1000 mələklə yardım olur, yoxsa 3000 mələklə? O vaxt, tərcüməsini də deyirəm sizə, o vaxt sən möminlərə demişdin ki, Rəbbinizin göndərdiyi 3000 mələyin köməyinizə çatması Yəni burada Bədr döyüşündən gedir, özüdür. Ya bəli, o İslamın ilk dönəmində olan Bədr, Uhud, Xəndək o döyüşlərdən gedir söhbət. Yəni burada nədir ziddiyyət, burada nəyi görürsünüz ki? Yəni 1000 mələkdir, yoxsa 3000 mələkdir? Əvvəldə 1000-dir, Ənfal surəsində, burada 3000-dir. Yəni son hansıdır, yəni əgər Bədr döyüşündə nə qədər mələkdən kömək gəlir? Yəni, fərqi nədir ki, bunu nə qədər mələklə köməyə gəlir? Tutaq ki, 3000-dir və yaxud da 1000-dir. Nəyi dəyişir ki? Yox, bir yerdə 1000-dir, bir yerdə 3000-dir. Bu ziddiyyət deyil. Yox, döyüşlər müxtəlifdir. Allah Azza və Cəllə bir döyüşdə mələklərlə peyğəmbərinə kömək etməyib ki. Hər ikisi axı Bədr döyüşü ilə bağlıdır, mən bilən. Yox, yox, yox. Bir dənə oxuyun, da zəhmət olmasa. Deməli, bunun hər ikisi Bədr ilə bağlıdır. Lakin ziddiyyət sənin üçün necə görsənir? Nə üçün birində 1000, birində 3000 deyilir? Sözümü nədən ibarətdir bunun? Burada ərəbcəsində belə bir kəlmə var, Ənfal surəsi 9-cu ayətdə. Murdifinə, ard-arda gəlmək. Bəli. Aydındır. Yəni, döyüşün bir mərhələsində 3000, ardınca 1000 və yaxud da öncə 1000, ardınca 3000 mələklə yardım edir. Orada deyir ki, 1000 nəfərlik mələyi ard-arda göndərdiyimizi görmədinizmi? Nəsə orada belə bir şey deyir. Orada o ard-arda həmin o rəqəmlə bağlıdır və ümumi şeylə bağlı deyil, konsepsiyayla bağlı deyil. Mən bildiyim qədəridən. Yox, təfsirində deyilir ki, yəni siz Allahdan yardım istədiniz. Təfsiri orada yazmaz. Təfsirdə yazmazlar ki, bu ziddiyyətdir. Yox, səbirli ol, səbirli ol deyəcəm. Elə ayətin özündə bu ziddiyyətin çözümü var. Kəlmə ki var ayətdə.
enni mumiddukum bi alfi minel melaikati murdifina. Yani murdif bir hissesi gelir, sonra o bir hissesi gelir. Ve hansı, hansını deyirsiniz? Enfalı deyirsiniz yoksa Ali İmranlı? Enfalı deyirəm, enfalı, enfalı. Misal olsun, 1000 nəfər gəlir, ardınca 2000-i də gəlir. Bəy, icazə verin. Sənin də ziddiyyətin bundan çıxırır. Yo, yo, bəy, onu orada bəyəm, orada yazılacaq ki, bəy, o şeydir, ziddiyyətdir, enfal. Mən sizin imdadınıza bir-birinin ardınca gələn 1000 mələklə çataram. Bir-birinin ardınca gələn 1000 mələklə çataram. O bir-birinin ardınca gələn digərlərinə aiddir. 1000 nəfərin özünə aid deyil. Bəli, bütün tərcümələr eyni şeyi deyir. Bütün dillərdə eyni şeyi deyir. Siz deyirsiniz ki, belə deyil. Əlbəttə elə deyir. Nə deyim bəy? Deməli, birində deyir ki, sizdə 1000 mələkdən yardım edib. Belə də lap belə asan şəkildə deyirəm. Birində deyir ki, sizdə 3000 nəfərlə yardım edib. Bəli. Sən də bunun arasında ziddiyyət görürsən. Bunun arasında heç bir ziddiyyət yoxdur. Misal üçün bir müharibə baş verir. Müharibə meydanında olan ordu rəhbərlikdən misal üçün kömək istəyir ki, bizə təqviyə deyirlər rus dilində, yəni əlavə güc göndərir. 1000 nəfər gəlir, yetərli olmur, sənədən 2000 nəfər də gəlir və yaxud da 3000 nəfər də gəlir. Burada heç bir ziddiyyət yoxdur. Siz deyirsiniz ki, bu, belə deyim də, mənim gördüyüm nədir? Bədir döyüşü baş verir, Allah mələkləri göndərir. Bilə sizin dediyinizdən belə çıxdı. Demək, Allah, mən belə başa düşürəm, sizin çəkdiyiniz misaldan, yəni bu döyüşlə bağlı misal gətirdiniz ki, Allah mələk göndərib, bu mələklər müəyyən səbəbə görə ya qalib gəlməyiblər, ya nə bilim, nəsə olub, Allah davamı olaraq 3000 əlavə mələk göndərib. Yəni, bunu mu iddia edirsiniz siz? Buyurun. O ayətdə, yəni yardım üçün gələn mələklər hamısı döyüşmək üçün gəlməyib. Digər ayətlərdə bu Bədir döyüşü ilə bağlı Allah Azza və Cəllə deyir ki, mələklərin bir qismi ona görə gəliblər ki, sizə o da köməkdir də, sizə təskinlik versinlər, sizə səbat versinlər. Bəziləri də gəliblər, döyüşüblər bir yerdə müsəlmanlarla birlikdə. Əslində burada bir ziddiyyət yoxdur. Okay. Yəni birində deyilir 1000 nəfər gəldi, sonra deyilir 3000 nəfər gəldi. Tamam, tamam bəy.